Tədbirdə Respublikamızda strateji məhsul kimi tanınan pambıqçılığın inkişafından söz açılıb. Qeyd edilib ki, son illər Respublikamızda bütün sahələrdə olduğu kimi pambıqçılığın inkişaf etdirilməsinə də xeyli maraq artıb. Dövlətin göstərdiyi diqqət və qayğısı nəticəsində torpaq mülkiyyətçiləri tərəfindən pambıq sahələri ilbəil genişləndirilir. Əkin sahələrdən kifayət qədər məhsul götürülür. İndi əsas məsələ yeni texnologiyalardan, eləcə də yüksək reproduksiyalı toxumlardan istifadə etməklə daha çox məhsul götürülməsidir. Əkilib becərilən məhsulun maya dəyəri aşağı olmaqla yüksək rentabelli toxumların olması torpaq mülkiyyətçilərinə daha sərfəlidir. Odur ki, çiğit səpini zamanı torpaq sahibləri daha çox yüksək məhsuldarlı pambıq toxumlarına fikir verməlidirlər. İndi pambıqçılıq bölgələrində daha çox Türkiyədən gətirilmiş və hazırda regionlaşdırılmış ağ-qızıl toxumundan istifadə olunur. Həmin bu toxumundan hər hektardan 40, hətta 50 sentner məhsul götürmək mümkündür. Tədbirdə pambıqçılığın inkişafı və bir sıra məsələlərlə bağlı müzakirələr aparılıb, torpaq sahiblərinə tövsiyələr verilib. Nərmin Rzayeva, Aydin Yavərzadə, Mirel Əkbərhüseynov, Şirvan.